Yenə də tərk silah eləyib, apardılar yuxarı otağa, Anar Cəfərovun otağına. Girdim, başladılar orada, başladı orada mənə qorxu mühiti yaratmağa, ağzımı açmağa qoymadı. Dedim, bəs sizə prezidentin qəzəbindən siz qorxmursunuz, deyir. Kanalımıza müraciət edən Sabirabad rayon sakini Şəhriyar Əhədov iddia edir ki, Baş Dövlət Yol Polis İdarəsinin 4 saylı Şirvan Qeydiyyat İmtihan və Texniki Baxış İdarəsində ondan 70 manat dövlət rüsumu əvəzinə 350 manat alıblar. Əlavə edir ki, buna etiraz olaraq şikayət edib və bundan sonra isə onu məhkəməyə veriblər. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlardan onun işinə baxılmasını və köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidik. Mənim şikayətim Baş Dövlət Yol Polisinin 4 saylı Şirvan Qeydiyyat İmtihan Texniki Baxış Şöbəsinin rəisi Anar Cəfərov və onun müavini Şahin Manafovun haqqındadır. Bu qurum 6 rayona xidmət göstərir. Şirvan, Hacı Qabul, Səliyan, Neftçala, Saatlı, Sabirabad. Mənim başıma gələn bu müsibət, bu korrupsiya halı əksər vətəndaşın başına gəlir və ictimaiyyətdən maraqlanıb, yəni öyrənə bilərsiniz. Mən qardaşımla 08 markalı 90RA543 nömrə nişanlı avtomobili qardaşımın adından mənim adıma qeydiyyat eləmək üçün tək pasportu mənim adım olmağa görə Şirvan Merosuna yaxınlaşdı. Orada bizi tərk silah elədilər, telefonlarımız müsadirə olundu. Elə bil ki, korrupsiya idarəsinə, bandatlərə gedmişik, cinayətkarıq biz. O yoxladılar, bizi tərk silah eləyib saldılar içəri. Şahin Manafov bizə süni yollarla, güya ki, o maşının dövlət rüsumu 500 manatdır. Tələb elədi, biz yalvar yaxarlayıb 350 manat bizdən pul aldı. Sonradan gəldim, öyrəndim ki, maşının, o həmən maşın 60-70 manata qeydiyyat olunmalı idi. Mən yenidən yaxınlaşdım ki, bu çətin vaxtı siz bizdən niyə bu qədər pul almışsınız? Məni yenə də tərk silah eləyib, apardılar yuxarı otağa, Anar Cəfərovun otağına. Girdim, başladılar orada, mənə qorxu mühiti yaratmağa, ağzımı açmağa qoymadı. Gəldim, bütün güc strukturlarına müraciət elədim və mənim şikayətim təhrif olundu. Baş Dövlət Yol Polis İdarəsinin rəis müavini Kamran Əliyev mənə cavab yazıb ki, yoxladıq, sizin şikayətiniz təsdiqini tapmadı, heç bir qanun pozuntusu aşkarlanmadı. Heç bir araşdırmadan söz gedə bilməz, sadəcə mənim məhkəməyə verməyə də əsas olsun. Mənim məhkəməyə verib susdururlar. Cənab Prezident, mən bu Azərbaycanın vətəndaşıyam. Siz də əlinizi Qurana basın ki, mən hər bir Azərbaycan vətəndaşının xidmətçisiyəm. Təminat verilib ki, bizi qorumaq üçün. Mən də yazmadığım orqan qalmır. Başıma 10 gəlib, mənə rüşvətxorluq olunub, mənim cibimə giriblər. Şikayət eləmişəm, götürüb məni verirlər məhkəməyə. Bu nə? Biz hüquqi dövlətdə yaşayırıq, qardaş. Mənim şikayətim araşdırılmalıdır, düzgün formada. Xahiş edirəm, cənab prezident. Kanal 13 olaraq məsələ ilə bağlı Şahin Manafovla əlaqə saxladıq. O bildirdi ki, onların hər bir hərəkəti şər və böhtan xarakterlidir.